Bildiyiniz kimi 18 iyul 2016-cı il tarixdə Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev Azərbaycan Respublikasının konstitusiyasında dəyişikliklər edilməsi haqqında referendum aktının layihəsinin Konstitusiya Məhkəməsinə göndərilməsi barədə sərəncam imzalayıb. İyulun 25-də isə Konstitusiya Məhkəməsi plenumunun iclası keçirilib və Konstitusiya Məhkəməsi Azərbaycan Respublikasının konstitusiyasında dəyişikliklər edilməsi haqqında referendum aktının layihəsinə rəy verib. Bununla da Azərbaycan Respublikası Prezidentinin 26 iyul 2016-cı il tarixli sərəncamına əsasən ümumxalq səs verməsi referendum bu ilin sentyabr ayının 26-sına təyin edilib. Referendum aktının layihəsinə görə Konstitusiyaya 29 adda dəyişiklik və əlavələr edilir ki, bu barədə də mütəmadi olaraq ölkə ictimaiyyətinə məlumatlar verilir, dövrü mətbuatda bu barədə geniş rəylər səslənir. Biz də bugün istədik ki, referendum aktının layihəsində nəzərdə tutulan dəyişiklik və əlavələri hüquq nöqteyi nəzərindən dəyərləndirək və ictimaiyyətə izahlı açıqlama verək. Beləliklə, Azərbaycan Konstitusiyasına təklif edilən birinci dəyişiklik 9-cu maddə ilə bağlıdır. Bu maddə silahlı qüvvələr adlanır. Təklif olunan dəyişiklik də bu maddənin birinci hissəsinə aiddir. Hazır ki, Konstitusiyanın 9-cu maddəsinin birinci hissəsi bu cürdür. Azərbaycan Respublikası öz təhlükəsizliyini və müdafiəsini təmin etmək məqsədi ilə silahlı qüvvələr və başqa silahlı birləşmələr yaradır. Referendum aktının layihəsində təklif olunan düzənişlərə əsasən 9-cu maddənin birinci hissəsi aşağıdakı redaksiyada verilir. Azərbaycan Respublikası öz təhlükəsizliyini və müdafiəsini təmin etmək məqsədi ilə silahlı qüvvələr yaradır. Silahlı qüvvələr Azərbaycan ordusundan və başqa silahlı birləşmələrdən ibarətdir. Nəticədə Azərbaycan Konstitusiyasının 9-cu maddəsi bu məzmunda olur. 1. Azərbaycan Respublikası öz təhlükəsizliyini və müdafiəsini təmin etmək məqsədi ilə silahlı qüvvələr yaradır. Silahlı qüvvələr Azərbaycan ordusundan və başqa silahlı birləşmələrdən ibarətdir. 2. Azərbaycan Respublikası başqa dövlətlərin müstəqilliyinə qəsd vasitəsi kimi və beynəlxalq münaqişələrin həll üsulu kimi müharibəni rədd edir. 3. Azərbaycan Respublikasının Prezidenti Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanıdır. Referendum aktı layihəsində nəzərdə tutulan bu dəyişikliyin önəmi ondan ibarətdir ki, 9-cu maddənin mövcud mətninə görə digər silahlı birləşmələr silahlı qüvvələrin tərkib hissəsi deyil. Azərbaycan Respublikasının Prezidenti hazırki konstitusiyaya görə yalnız silahlı qüvvələrin Ali Baş Komandanıdır. Digər silahlı birləşmələr, sərhəd qoşunları, daxili qoşunlar, milli qvardiya ona Ali İcra Hakimiyyətinin başçısı kimi tabi edilər. Lakin adı çəkilən silahlı birləşmələrin son illərdə keçdiyi inkişaf yolu onların real hərbi qüvvəyə çevrilməsinə təkan verib və onların Azərbaycan ordusu ilə yanaşı silahlı qüvvələrin tərkib hissəsi hesab edilməsi məqsəd uyğundur. Bu həm də ölkənin təhlükəsizliyinin daha da güclənməsinə gətirib çıxaracaq. Bu baxımdan düşünürəm ki, Azərbaycan seçiciləri referendum aktı layihəsində nəzərdə tutulan bu dəyişikliyə hə deyəcəklər.